vəziyyət məladı mənim, vəziyyət məladı mənim, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Mən varam ağrımaz başın, ölməyib sənin qardaşın, cibdə pul altımda maşın, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Onda çıxaq yavaş yavaş, gəzən şəhər o baş bu baş, problem nədir ay qaqaş, vəziyyət məladı mənim. Azadlıq meydanına çıxaq, ən azı 100-150 sıxaq, ara gedərik danışı baxaq, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Cib dolu pul para gedirik, oradan da bulvara gedirik, qız tutmamış ara gedirik, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Mən varam ağrımaz başın, ölməyib sənin qardaşın, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Onda çıxaq yavaş yavaş, gəzən şəhər o baş bu baş, problem nədir ay qaqaş, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Gözəl qızdı gələn, o qıza baxır gəlib gedən, yaxınlaşım qoy ona mən, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Ona yaxınlaşanda biraz dedim mənim nömrəmi yaz, xayş edirəm eyləmə naz, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Mən varam ağrımaz başın, ölməyib sənin qardaşın, cibdə pul altımda maşın, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Onda çıxaq yavaş yavaş, gəzən şəhər o baş bu baş, problem nədir ay qaqaş, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Özü də dedi, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Bugünkü gün düşdü bizə, fırlana gedək dənizə, qorxuram gələri gözə, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Mən varam ağrımaz başın, ölməyib sənin qardaşın, cibdə pul altımda maşın, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Onda çıxaq yavaş yavaş, gəzən şəhər o baş bu baş, problem nədir ay qaqaş, vəziyyət məladı mənim, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Üzeyir hansı tərəfə gedək, biraz istirahat edək, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Asif istədiyi bedə gedək deyirsənsə gedək, necə deyirsən elə eləyək, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Mən varam ağrımaz başın, ölməyib sənin qardaşın, cibdə pul altımda maşın, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Onda çıxaq yavaş yavaş, gəzən şəhər o baş bu baş, problem nədir ay qaqaş, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Mən varam ağrımaz başın, ölməyib sənin qardaşın, cibdə pul altımda maşın, vəziyyət məladı mənim, vəziyyət məladı mənim. Onda çıxaq yavaş yavaş.